44 günlük vətən müharibəsində canını fəda edən şəhidlər anım günündəki yürüşdə sanki yenidən gözlərimiz önündə canlandı. Bu onların ailələri üçün də əlavə bir təsəlli oldu. Xüsusilə də dövlət başçısı İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın həm müharibədə döyüşmüş qəhrəmanlarımız, həm Ermənistanın törətdiyi müharibə cinayətləri nəticəsində həlak olan vətəndaşlarımızın xatirəsini yad etməsi hər kəsə böyük qürur hissi yaşatdı. Və budur, layihənin tərkib hissəsi olan daha bir addım. 3000-dən çox fotoplakatın hər biri Prezident İlham Əliyevin tapşırığına əsasən şəhidlərin ailələrinə anım günü yürüşündən xatirə kimi təqdim olunur. Regional İnkişaf İctimai Birliyi artıq şəhid ailələrinin evlərinə səfərlər həyata keçirir. Artilleriyaçı mayor Fərid Ələkbərovun ailəsi onlara təqdim olunan bu xatirəni yüksək qiymətləndirir. Belə baxırdım, mən tapa bilmədim. Amma mənim maraqlıdır, elə mən dedim ki, maraqlıdır, kim bunu aparır? Anım yürüyüşünü dəfələrlə izləməkdən doymayan şəhid Teymur Abbasovun oğulları atalarının plakatlarını məmnuniyyətlə öz otaqlarında saxlayacaqlarını bildirirlər. Qəhrəman atalarına verdikləri vədi, analarını daim qorumaq və ona arxa dayaq olmaq vədini də unutmurlar. Xidməti dövründə Şuşada daxil olmaqla bir neçə işğal altındakı rayonumuzun azad olunmasında iştirak edən Tacəddin Əzizlinin atası da qürur hissi ilə həmin mərasimi izlədiyini deyir. Şəkillər sərsində hər birimiz sözsüz ki, hər biri bizim balalarımızdır. Amma istər-istəməz axtarırıq, özümüz üçün axtardıq orada. Yəni ki, qürur hissi keçirdik. Həm anım mərasimində, həm xiyabanda ziyarət zamanı xalqımızın şəhidlərə ehtiramından təsirlənən Şahin Ağayevin anası bu simvolik xatirəni bir təsəllik mi qəbul edir? Qismən toxtaqlıq tapdığını dilə gətirir. Regional İnkişaf İctimai Birliyinin nümayəndəsi bu kimi görüşlərin davamlı olacağını bildirir. 44 günlük vətən müharibəsi olan şəhidlərimizin və mülki şəhidlər, həmçinin bütün şəhidlərə bütün respublika üzrə bu foto şəkillər çatdırılacaq və görüşlər keçiriləcək. Vətən müharibəsində millətindən, dilindən asılı olmayaraq hamı bir araya gəldi. Regional İnkişaf İctimai Birliyinin nümayəndələri Hadrut, Füzuli, Qubadlı və Zənginanın azadlığı uğrunda gedən döyüşlərdə iştirak edən milliyyətçi rus olan şəhid Dmitri Sonçevin ailəsinə də plakata təqdim etdi. Axşam evdə oturub yerli telekanallara baxanda öz qardaşımın fotosunu gördüm. Onunla qürur duydum. Onu da deyək ki, plakatların hazırlanma prosesi bir neçə etapdan keçib. Əvvəlcə şəhidlərin şəkilləri toplanılıb və məlumatlar aidiyyatı qurumlarla dəqiqləşdirilib. Fotoların xüsusi konsepsiya üzrə hazırlanması üçün dizayn və tərtibat işləri aparılıb. Növbəti mərhələdə işlər emalatxanada davam etdirilib. Burada 24 nəfər texniki heyət fəaliyyət göstərib. Fotoların çap edilməsi, tutacaqlara bərk edilməsi və müvafiq ardıcıllıqlarla çeşidlənməsi həyata keçirilib. Vətən müharibəsinin şəhidləri və qurbanların ruhu qarşısında baş əyir, onların ailə üzvlərinə öz ehtiramımızı çatdırırıq. Elmira Seyfəddin qızı, Elgiz Nəbili, İlqar Abdullayev, İlham Abbasov, Rüfət Əliyev, İTV Xəbər.